Uşaq şəxsiyyətin formalaşmasında ailənin rolu əvəz edilməzdir. Gənc nəslin tərbiyəsi ailənin başlıca funksiyalarından biridir. Valideynlər isə ən mühüm vəzifələrindəndir. Lakin ailədə valideynlərin xeyirxah arzularından asılı olmayaraq, həm yaxşı, həm də pis uşaq böyüyə bilir. Bunu nə ilə izah etmək olar? Ailədə hansı şəraitdə yaxşı və ya pis uşaq formalaşır? Valideynlər gənc nəslin tərbiyəsindən nəyə xüsusi diqqət yetirməlidirlər? Heç bir ailədə uşaq kördəbil şəkildə tərbiyə edilmir. Hər bir valideyn uşaqlarının tərbiyəsində mütləq müəyyən pedaqoji məqsədi rəhbər tutur. Həmin məqsəd nə dərəcə doğrudur və ya səhvdir? Valideyn öz məqsədini necə həyata keçirir? Mövzunun məsuliyyətini nəzərə alıb, ailə psixoloqu Ülviyə Murtuzova ilə görüşüb onun fikirlərini öyrəndik. Əslində, ailə təməli övlad və ana-ata münasibətindən başlayır. Təbii ki, burada genetik kod da önəmlidir, bunda ailədə görünən, alınan tərbiyə də önəmlidir və ən əsası həmin tərbiyənin övlada verilməsi və yansıması önəmlidir. Təbii ki, biz həm övladıq, eyni zamanda həm də valideynlik. Bunun bərabərliyi, təbii ki, burada nisbi həyatda nisbi bir şey yoxdur. Hər bir şeyə sadəcə bir mənalı da baxmaq olmaz. Baxış bucaqları fərqlidir, yanaşmalar fərqlidir, uşağı tərbiyə mevzuları fərqlidir. Baxıb kim necə bununla ümumiyyətlə məsələyə yanaşır. Əslində, valideyn övladına öz bildiyini məsəl var. Əbəs yerə deyilir ki, uşağı tərbiyə etmək istəyiriksə, ilk öncə özümüzü tərbiyə etməliyik. Çünki etdiyimiz tərbiyə uşağın gələcək tərbiyəsinin ilkidir. Biz nə ediriksə, o bizə baxıb onları öyrənir və verdiyi suallardan ən ümumi məsələsi valideynin ona cavab tapa bilməsi və onu cavablandırma qabiliyyətinə yiyələnməsidir. Uşaq təbii ki, müəyyən bir sual verə bilər. Acınacaqlı durur o zaman başlayar ki, valideyn bunu açıqlayıb, nəyisə ətraflı başa sala bilməməsi. Ona görə də ilk öncə əziz valideynlər, ola bilər gələcəyin valideynləri mariflənək, təhsillənək, savadlanaq, ziyalanaq. Çoxlu kitab mütaliə oxumaq bizi heç də hər şeydən geri salmır, əksinə bizim yüksəlişimizdir. Mən həmişə deyirəm ki, qızlarımızı ailə köçəndə onlara iki şey vermək lazımdır. Bir ailə təhsil təsdiqləyici diplomu, bir də bizim müqəddəs kitabımız Qurani Kərimi. Çünki biz dinimizi və təhsilimizi bərabər aparmalıyıq. Məsəl var, deyir, bir milləti məhv etmək istəyiriksə, təbii ki, o dövlətin təhsilini və dinini çökdürək. O zaman o xalq məhv olacaq. Müşahidələr göstərir ki, uşaqlar daha çox sərbəst olduqları məktəbdən və ailədən kənar gəzib dolandıqları vaxt pozulurlar. Yaşadıqları məhəllənin, küçənin yerləşdiyi ərazinin yaxınlığı, dostluq, yoldaşlıq etdiyi uşaqların əxlaqı həddi buluğa çatmamışlara güclü təsir edir. Məhəllə uşaqları arasında nüfuzluları daha yüksək olur. Digər uşaqların ətrafına toplaşır, onlarla məsləhətləşirlər. Həmin yeni yetmənin şəxsiyyətini müəyyənləşdirməkdən sonra əməlli tədbirlər görmək valideynlər üçün zəruridir. Ümumiyyətlə, ana sevgisi, mən həmişə deyirəm ki, dünyada təmənası olmayan yeganə sevgi ana sevgisidir. Bizə kim ömründən pay verə bilər? Heç kəs verə bilməz, yeganə bizim anamız ömründən bizə pay verər. Ona görə gəlin analarımızı və atalarımızı o qədər sevək ki, onların sevgisi bizi o qədər bəsləsin ki və öz ağuşunu ala biləcək qədər biz onlara özümüzü sevimli övlad kimi göstərək ki, valideyn bunun qədərini yetərincə olduğunu bilsin. Bax, o zaman məylə gəlir ki, övlad və valideyn münasibəti və qarşılıqlı vəhdət o zaman sağlam olaraq başlayacaq. Bilirik ki, hər şeyin təməli sağlam olanda, sütun sağlam qurulanda sonrakı gedişat da, baxın, nələr görmürük cəmiyyətimizdə. Yem yetmələrimizin, kiçik yaşlı körpə uşaqlarımızın atılması proseslərindən tutmuş, intihara sürükləyən vəziyyətlər, sonradan depressiv hallar yaşayaraq, özlərini harda kəşf edə bilməyəcəklərini duyaraqdan yüz yola gedən, o yola qət etməyi düşünən gənclərimizin hər şey buradan başlayır. Sevgi ilə yoğrulan münasibətdə heç bir zaman mənfi düşüncə ola bilməz. Bu sevgini təbii ki, valideyn aşılamalıdır və onun qarşılığında sonra mütləq və mütləq övladdan o sevgini almalısan, almadığın müddətdə demək ki, haradasa yanlışımız var, haradasa boşluğumuz var, haradasa o sevgini dolğun, düzgün mənimsədə bilməmişik. Bilirsiniz, gözəl bir, mən
deyərdim ki, bir hikmətli bir söz eşitdim bu yaxınlarda, çox diqqətimi çəkdi və o qədər beynimə hopdu ki, bir körpə vaxtı övladlar valideynlərdə həmişə hədiyə almağı istəyərlər, amma onların imkanı olmaz onu almağa. Böyüyərlər gənc yeni yetimə olanlar, onların zamanı vaxtı olmaz almağa. Amma yaşlananlar, onların həm pulu, həm zamanı olar, amma hədiyəni verə biləcək valideynlərimiz yanımızda olmaz. Ona görə də gəlin valideynlərimizi sevək və eyni zamanda sevildiyimizi valideynlərə sevə-sevə bildirək. Əsasən.